Salam hörmətli izləyicilər, kanalımızın abunəçiləri. Video bakan hər kəsdən xahişimiz odur ki, video maksimum bəyənsin, daha çox insanlara getməyinə səbəb ola bilirsiniz. Hal-hazırda gördüyünüz broiler cücələri, qiymətləri də videoda yazılıbdır, çıxış tarixi də yazılıbdır. İstəyənlər nömrə ilə əlaqə saxlasınlar, videonun adında nömrə var, öncədən də sifariş verə bilərsiniz. Çıxış tarixləri də baxın videonun üzərində yazılıbdır. Ünvandakı Suraxanı rayonu Dədə Qorqud qəsəbəsidir. Cücələrdən istəyənlər də videonun adında olan nömrə ilə əlaqə saxlasınlar. Gəlib cücələrini çıxış vaxtı götürə bilərlər. Video maksimum bəyənək ki, daha çox insana geçsin, bizlərə dəstəyinizi bu cür nə göstərə bilirsiniz. Ünvandakı Suraxanı rayonu Dədə Qorqud qəsəbəsidir.